Ermənistan parlamentinin insan hüquqları ve sosial meseleler üzere daimi komissiyasının sədri Taguy Tomasyan mətbuatı açıklamasında deyib ki, danışıqların alternativi yoxdur, bunun əksi müharibədir. Ancaq danışıqlar aparan şəxslər dəyişdirməlidir. Nikol Paşinyan demişdi ki, mümkün risklərin və növbəti müharibənin qarşısını ala bilmək üçün qoşunlarımız Zəngəzurdan geri çəkildi. Bundan sonra yeni toqquşmalar baş verdi, düşmən torpaqlarımızı zəbt etdi. Biz müxtəlif sahələrdə güzəşlərə getdik və bütün bu güzəşləri isə Nikol Paşinyan idi. Əvvəlcədən düşmənimizin kim olduğunu anlayaraq sıfırdan danışıqlara başlamaq lazım idi. Danışıq aparan şəxs dəyişdirməlidir ki, o Ermənistanın milli maraqlarını təbliğ edə bilsin deyə erməni deputat qeyd etdi. Tomasyan Xankəndi və Bakı arasında dialoqa da münasibət bildirib. Biz görürük ki, Ermənistan hakimiyyəti qondarma arsağı Bakı ilə tək qoyub. Lakin Qarabağ erməniləri Rusiyanı etibarlı müttəfiq və tərəfdaş hesab edir. Onlar istənilən danışıqların aparılmasında Rus cümləramlarının iştirakını ısrar etməkdə davam edirlər. Görüş məhz bu səbəbdən geciktirilir. Çünki Bakı Rusiya cümləramlarını hər bir vəsilə bu danışıqlardan çıxarmaq istəyir. Amma Qarabağ xalqı belə bir perspektiv istəmir. Ona görə də danışıqların Rusiya cümləramlarının iştirakı ilə və eyni yerdə davam etdirilməsində israrlıdır, deyə Tomasyan bildirir.